Gənclər və İdman Nazirliyi, Tələbə Gənclər Təşkilatları İttifaqı və Qızıl Qala Production-ın təşkilatçılığı ilə Bakıda Youth Vision 2018 beynəlxalq mahnı müsabiqəsi keçirəcək. Müsabiqədə 23 ölkədən 60-a yaxın gənc iştirak edəcək. Youth Vision beynəlxalq mahnı müsabiqəsinin məqsədi gənclər arasında əlaqələrin qurulması və möhkəmləndirilməsi, istedadlı gənclərin yaradıcılıq potensialını nümayişi üçün şərait yaradılması, eləcə də gənclərin asudə vaxtlarının səmərəli təşkilidir. Gənclər və İdman Nazirliyinin mətbuat katibi Səmayə Məmmədovanın sözlərinə görə, müsabiqə Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqı və Gənclər və İdman Nazirliyi tərəfindən hər il ənənəvi olaraq təşkil olunur və 14-35 yaşlı gənclər arasında keçirilir. Qiymətləndirmə beynəlxalq münsiflər heyəti tərəfindən aparılır. Bu məqsədlə hər iştirakçı dövlətdən bir nəfər münsif dəvət olunur. Müsabiqə haqqında məlumat və iştirakçıların onlayn qeydiyyatı məqsədi ilə 2016-cı ildə Youth Vision Az internet səhifəsi yaradılıb. 23 gənc qalibiyyət uğrunda mübarizə aparacaq. Çox maraqlı ölkələrdən qonaqlarımız var. Rusiyadan, İrandan, Amerika Birləşmiş Ştatlarından, Ugandadan, Qazaxıstandan, Türkiyədən kifayət qədər, belə demək olarsa, çox istedadlı gənclər hal-hazırda Bakıdadırlar. Ayın 25-də artıq final mərhələsidir və final mərhələsində hər ölkədən seçilmiş bir münsif öz ölkəsini təbii ki çıxmaq şərti ilə digər ölkələrə səs verəcək. Məsələn, ötən il keçirilən Youth Vision mahnı müsabiqəsinin qalibi Gürcüstan oldu. Bu ildə təbii ki hər kəsə biz uğur arzulayırıq. Beynəlxalq mahnı müsabiqəsi Gənc Ol devizi ilə Elektra Event Solda keçiriləcək. Müsabiqənin şərtlərinə görə, münsiflər öz ölkəsi istisna olmaqla digər ölkələrin təmsilçilərinin hər birinə müvafiq olaraq 1-12 bal verəcək. Ən yüksək bal toplayan iştirakçı müsabiqənin qalibi olacaq. İlk 3 yerin qalibinə pul mükafatı və hədiyələr veriləcək. Müsabiqənin ümumi mükafat fondu 6000 Amerika Birləşmiş Ştatları dollarıdır. Qonaqlar Bakıda olacaqları müddətdə şəhərin tarixi yerlərini də ziyarət edəcək. Onlara Azərbaycan tarixi, mədəniyyəti haqqında ətraflı məlumat veriləcək. Bakının müxtəlif məkanlarında müsabiqə iştirakçılarının tanıtım çarxlarının çəkilişi də həyata keçiriləcək. Mənsur Həsənov, Aygün Budaqova, Ayşən Bəşirova, Xəbərlər.